Əziz dostlar, hər dəfə maraqlı mövzuları işıqlandırırıq. Bu dəfə də maraqlı mövzularımızdan biri dizel farsunkalar haqqında olacaq və bu işdə bizə köməkçi olacaq Əli Usta. Salam Əli Usta, necəsiniz? Salam, sağ olun. Sağ olun, çox sağ olun. Siz necəsiniz? Təşəkkür edirəm. Əli Usta, çoxlarını maraqlandırır ki, farsunka nədir? Bu haqda bizə sürücülərimizə ətraflı məlumat verərdiniz. Farsunka dediyimiz bunlardır. Cürbəcür modellər var. Boş, Delphi, yenə də bu boşdur, ağır, böyük texnikalarındır. Yəni dizel maşınlarda bunlar, bu da mexaniki farsunkalardır. Yəni mexaniki farsunka ilə CDI farsunkaların fərqi, yəni bu elektronla idarə olunur, bu mexaniki idarə etməyə. Yəni işte. Bu indiyənə kimi 2000 ilinci olan maşınlara kimi də, 2000-ci ilə kimi Bəli. Olan maşınlarda olur da. Maşın bugünkü gündə də var bunlardan. Yəni illi təzə olan maşınlarda var, idarə etmə elektron yanacaq sistemi ilə, amma farsunka mexaniki sistemdir. Deməli müştəri gətirir bu farsunkanı. Farsunkanı birinci biz dəzgahda yoxlayırıq. Ondan sonra təyin edirik ki, bunun şikayəti nədəndir və necə təmir olunmalıdır. Ondan sonra müştəriyə izah edirik. Yəni bunu bax müştəridən qəbul edəndən sonra biz dəzgahda onu yoxlayırıq. Ondan sonra məlumat veririk ki, bunun yəni, hansı problem harasındadır? Bəli, yəni problemlər çox olur. İynədə ola bilər, geri dönüşdə ola bilər, bobində ola bilər. Yəni bunu yoxlandıqdan sonra, yəni tam olaraq müştəriyə məlumat veririk. Digər farsunka. Yəni digər farsunkanı da həmçinin. Yəni model olaraq fərqlidir, amma yenə də dəzgahda yoxlanılandan sonra tam olaraq müştəriyə biz fikrimizi çatdırırıq. Belə bir farsunka da var. Bəli, belə bir farsunka da var. Bu yəni yük maşınlarındır. Dediyim kimi bu da yəni dəzgahda yoxlanılandan sonra müştəriyə məlumat verilir ki, hansı hissəsində problem var. Amma bu dediyimiz sadə model. Bəli, sadədir. Həmçinin bu da yoxlanılır. Sadəcə elektron idarə etmə yoxdur bunda, mexaniki idarə etmədir. Bu dəzgahda yoxlanılandan sonra həmçinin bunun iynəsində olan problemlər həll olunur. Yəni 2000-ci ilə kimi olan avtomobillərdə əsas olur da belə sadə farsunkalar. Bəli, əksəriyyəti yəni 2000-ci ilə necə çox texnikalarda mexaniki olub, amma yenə də dediyim qədər var. Bugünkü gündə də mövcuddur. Və farsunkalarda yəni sürücü hardan bilməlidir ki, onun farsunkasında problem var. Yəni nə vaxt servisə müraciət etməlidir ki, ümumiyyətlə belə bir dəqiq bilmək üçün diaqnostika deyilən bir şey var. Maşını yoxlatdırırlar orada. Ondan sonra bəlli olur, bunun farsunkalarında problem var, yoxdur. Əli Usta, bəs avtomobildə farsunkada problem yaranırsa, Bəli. Avtomobilə hansı zərərlər vurmuş olur? Belə deyim də sizə, deməli, gördüyümüz kimi farsunkanın ucluqları var. Ucluqlarda problem olanda nə kimi zərər verə bilər? Yəni, motorda pistonlar var, Porsche dediyimiz belə, yəni sürücülərimiz belə bilir də, pistonların yanması, Porsche-ların yanması yəni yandıra bilir. Yəni düzgün vermir yanacağı, Porsche-nu yandırır. Nəticə etibarilə mühərrik sıradan çıxır. Yəni 4 dənə farsunka varsa, bu birində baş verir yoxsa hamısında? Ola bilər birində baş versin, ola bilər dördündə də olsun. Yəni birində baş versə avtomatik olaraq digərlərinə keçid ola bilər. Bəli, yəni birində problem varsa yaxşı olar ki, dördü də yoxlansın. Yəni dördü yoxlananda tam əminliklə bilirsən ki, garantlı bir iş çıxır ortaya. Yəni problem də onunla tamamlanır. Əli Usta, əgər birində problem yaranıbsa, Bəli. Siz dördünü də dəyişirsiniz, yoxsa birinin üzərində işlər aparılır? Ümumiyyətlə qanun nə deyir? Birində problem varsa, yəni probeq olduğuna görə, yürüş olduğuna görə məsləhət olar ki, dördü də dəyişilsin. Yəni belə deyək, normalda 100 mindir bunun qarantı. Yəni 100 min yürüşdən sonra ehtiyat hissəsini dəyişməyi, laf belə götürək, işləyirsə də, dəyişilsə daha yaxşı olur. Qarşımda 1-2 dənə də ehtiyat hissələrin görürəm. Bəli, bu nədir? Bu Delphi farsunkaların, bax, bu göstərdiyimiz Delphi farsunkalarının geri dönüşüdür. Bunların əsas problemləri geri dönüşlə olur. O da biz onu dəzgahda yoxladıqda, yəni görürük ki, geri dönüş arxaya basınc verdiyi də qərara gəlirik ki, bunda problem var. Və bu yenisi ilə əvəz olunur. Zahar, bax, bayaq dediyim kimi o Delphi farsunkaların indi yoxlanmasını indi Heydar usta indi göstərəcək, izah edəcək nədir nədir. Yəni bu aparatla. Bəli, aparatla indi göstərəcək. Aparat deməli farsunkanın nömrəsini vuracaq ora Heydar usta. Orada ilk olaraq nömrəsi vurulur farsunkaların. Ondan sonra mexaniki olaraq yoxlanılır. Yəni keçid alır dəzgahda. Bəli, keçid alır dəzgahda yoxlanılmasına. Bax, gördüyünüz kimi oradan geri dönüş basıncı var. Normalda o olmamalıdır. Yəni buradan su benzinin dizi çıxmamalıdır. Yanacaq yeri çıxmamalıdır. Yəni onu göstərir ki, farsunkanın içində problem yəni, problemlər var. Bəli. İndi bax Heydar usta onu yoxlayır yenə də. Bax görürsüz, tam fərqli bir iş. Bax görürsüz, oradan geri dönüşdən
çıxış yoxdur. Normalda belə olmalıdır. Yəni bu geri dönüş iynələr dəyişdikdə xüsusi olaraq avadanlıq kod verir. O kod yeni kod olduğuna görə onu avtomobilə tanıtım edirsən. Yəni düzgün parametrlər yerinə qalsın. İynənin tam 100% xarab olub olmamağını geri dönüş dəyişdikdən sonra dəzgahda bilirik. Farsunkanı bağlamışıq orada, biz baxacaq indi onun burada tam olaraq 100% yoxlayacaq ki, onun orada problemi nədir? Zar, dediyim kimi indi Farsunkanın yoxlanışı gedir. Deməli, burdan geri dönüş gedir, oradan tüskürmə gedir dəzgahın. Burada indi parametrləri görsədir. Bəli, hörmətli sürücülər, əgər avtomobilinizin farsunkalarında problemlər yaranıbsa, onda məkana yaxınlaşaraq həmin farsunkaları da burada diaqnostika olunur bu aparat vasitəsilə və ortada olan problemlər aradan qalxır. Əgər o problemlər həmin farsunkada aradan qalxmırsa, onda əli usta, yəni yenisi ilə əvəz eləməlidirlər, mən belə başa düşürəm. Bəli, çox nadir hallarda olur ki, təmirlə düzəlmir, onda yenisi ilə əvəz eləmək mümkün olur. Amma həmin farsunka, yəni tam şəkildə dəyişilmir də. Orada hissəciklər var. Hansısa təmir zamanı hissəciklər dəyişilir də. Dediyim kimi bax geri dönüş valfi var, iynələri var. Onlar dəyişdikdə, yəni çox nadir hallarda lazım olur ki, zubor olaraq farsunkanın dəyişilməyi. Bax dediyim kimi oradan bu dəzgaha bağlayırıq farsunkanı. Farsunkanın bobinin üstündə nömrə var və biz bura nömrə olaraq veririk parametrləri. O bizə göstərir oradakı hansı işlər görülməlidir, hansı ölçülər taxılmalıdır farsunkaya. Yəni burada tam bax gördüyünüz kimi bütün olaraq tam olaraq burada yığılır. Ondan sonra yığdıqdan sonra dəzgahda yoxlanılır. Dəzgahdan yoxlanılır. Orada tam 100% çıxır. Ondan sonra müştəriyə biz onu təhvil veririk. Əli usta, təşəkkür edirəm ətraflı məlumat üçün. İnanıram ki, hazırladığımız sujet həm sürücülərimiz, həm tamaşaçılarımız üçün maraqlı və faydalı oldu. Mən də sizə təşəkkür edirəm. Çox sağ olun.